Açıq oynamaq nədir? Açıq oynamaq ləzzətdir. İlana deyirsən ki, sən ilansan. Əqrəbə deyirsən ki, sən əqrəbsən. Ləzzət alırsan bundan ki, yəni sən onun iç üzünü görürsən. Amma bu çox təhlükəli. Onun bilməyi ki, sən onun ilan olmağını bilirsən, hələ o demək deyil ki, təhlükə soğuşdur. O kimisə sənin yaxın adamından və yaxud da başqa bir vasitələrlə zəhəri sənə göndərməyə çalışacaq. Bu onun xisləti. 5 barmağın 5-ində yağ eləyib ağzına dürtsün, yenə xeyri yoxdur. Düzdür, bu ləzzətli bir şeydir ki, sən ona deyirsən ki, mən bilirəm, sən ilan xislətli adamsan, əqrəb xislətli adamsan. Ancaq bu təhlükənin sovuşmağı demək deyil. O, sənin yaxın bir adamına, onun vasitəsilə sənə zəhəri çatdırmağa çalışacaq, ya həmən adamın özünə zəhəri çatdırmağa çalışacaq. Bu qədər.